Bəli, dünən Çinin Xarici İşlər Naziri də adını da deyəmirəm Qara Gemiş'in zəng eləmişdi. Gördüm qanı qaradı. Nastrenyası yoxdur. Mə telefonda dedi ki, bəs sizin bizə köməyiniz lazım olacaq. Mən də ona dedim ki, nə lazım olsa utanmayın, çəkinməyin deyin. Təbii ki, bu Amerika ilə müharibə ərəfəsindədirlər. Bir xeyli danışdıq, elədik, dedim verəcəyik, dəstək olacaqdı sizə. Bundan danışıb qurtarandan sonra bu köməkçimə dedim ki, bu nə danışır, nə kömək istəyir bizdən. Elə bizim özümüzə kömək eləyən lazımdır. Köməkçim mənə izah elədi, dedi ki, ola bilsin ki, bunlar Amerika ilə müharibəni gözləri yemir. Bu geri çəkilmək, qaçmaq taktikasını bizdən öyrənmək istəyirlərdi. Yəni biz bu taktikanı bilirik. 2020-ci ildə bunu yəni göstərmişik. Dünya özü də şoka düşür. Məsələn, 30 il səngərdik. 40 günə elə bir şey qoy qaç. Bax bunu bilirik. Yox, internetdə oxudum, baxdım gördüm ki, bəs Azərbaycan tərəfi olaxındakı yeni yolun görüntülərini paylaşıblar. Qəşəng də yollardı, super. Mən də bilirsiniz ki, ora buraxmırlardı. Elə getdim, əyni başım zadını dəyişdim, çoban fazon geyindim elədim, gizli yollan dəyər getdim, çıxdım ora ki, yerim yol nətərdi. Hə, elə yola baxıb qayıdırdım ki, bir də gördüm arxadan deyir ki, dur yoxsa səni güllələyəcəm. Çöndüm, baxdım, gördüm Azərbaycan əsgərlərdir. Başladım qaçmağa. Deyir də, hara qaçacaqsan əlimdən? Hara qaçacaqsan, olsa səni tutacaq. Biri gəldi çatıma, mən də keçdim hiliyə. Başladım ki, məni tutmağa ayıracaqsınız. O da gördü ki, mən Jeynə zadla danışıram. Deyir, harasın? Dedim, Qubatlanam, maşallah oğluyam. Deyir, əmi oğlusan ki, sən demə biri də Laçından imiş. Deyir, and iç, var yoxsa söz söyledim həmşəkim yalandan ki, bəs Qubatlıdanam bıraxdılar məni.